Hər vaxtınız xeyir olsun əziz Zəkat Tekstil izləyiciləri. Xoş gördük hər kəsi yeni gündə, yeni saatda. Kanala abunə olmağı, videoları like etməyi unutmursunuz. Təqdimata keçməmişdən qabaq ünvan xatırlatması etmək istəyərdim. Ünvanımız Sədərək Ticarət Mərkəzi, Şirinyat Bazarı, sıra 17 mağaza 61-dir. 05551 97 37 ilə əlaqə saxlayaraq mağaza və mağazalarımıza yaxınlaşa bilərsiniz. Zəkat Tekstil mağazaları Sədərək Ticarət Mərkəzində 2 ünvanda yer alıbdır. Digər bir ünvanımız Şirinyat Bazarı sıra 14 mağaza 38-40'da. Bugün sizler için gördüğünüz İdeal Bed brendinin 3 kategoriyadan ibarət, 3 ipliyə, 3 toxunuşa malik olan möhtəşəm pastelleri haqqında sizler için danışıb təqdimat verəcəm. Məhsullarımız kategoriyalara belə bölünübdür. Pambıq, bambu ipliğinə, bambu sətin ipliğinə, nabuk, pambıq, bambu. Lukus sətin ipliği ilə hazırlanmış möhtəşəm məhsullar sizlər üçün təqdim edəcəm. Məhsulumuz möhtəşəm bir markadır. İdeal Bed brendidir. Çox gözəl pakovkası, çox gözəl qutusu qablaşdırılması, möhtəşəm və ürək açan avantajı olan bir məhsuldur. Qeyd etmək istərdim ki, məhsulumuzun nabuk olan hissəsindən sizlər üçün məlumatı burada canlandıraraq yayınlandıracağım. Məhsullarımız Avropa sayağı ölçülərdən ibarət olan bir ölçülərdir. Yəni, prostunyamız 2.40-ın 2.60-a, 2.50-nin 2.70-ə, 2.60-ın 2.80-ə ölçülərindən, yorğan üzlərimizin ölçüsü 2-nin 2.20-yə standartlara uyğun və standartlara cavab verəcək ölçülər. Yastıq üzlərimiz qanuni çərçivə daxilində 50-nin 70-ə yastıqla doldurula biləcək dərəcədə mükəmməl. Amma görüntü olaraq çıxıntıları da əlavə edəriksə, məhsulumuz 90-ın 100 ölçü ilə ibarətdir. Yəni, iç dolğusunda məhsulun 5 sant hər tərəfindən möhtəşəm, qoşa palasata ilə tikilmiş, stoplarla hazırlanmış, möhtəşəm çıxıntısı olan lukus, nabuk və sətin, lukus sətindən hazırlanmış bir parçadan ibarət olan məhsulumuzdur. Qeyd edim ki, məhsulumuzun gördüyünüz bu rəngi mövcuddur. Şəkil fonunu sizə göstərmək istərdim. Belə bir görüntüyə malik olan ideal bir performansdır. Məhsulumuzun digər bu modelini sizlər üçün açıq yastıq üzü üzərində göstərmək niyyətim. Yeni gələn desenimizdir. Bəli, günlərdir ki, demək olar ki, biz bu məhsulun gəlişini gözləyirdik. Allahın izni ilə məhsul əlimizə gəldi, çatdı. Nabuk parça üzərində sətin jakarları ilə işləməli, çox möhtəşəm, özündən möhtəşəm risimkası olan ideal bir performansı sizlər üçün göstərirəm mənim əzizlərim. Məhsulumuz əsl cehizliyin şahənşahıdır. Yumşaq, baş qoyub yatdıqda, uyuduqda, rahatçılığımızı, könlümüzü şad edən, bədənimizə, dərimizə toxunanda alerjiya verməyən, bizi yormayan, bizi yuxumuzdan tez ayıltmayan, tərləməyən ideal pastel seçimidir ki, bu məhsulumuz ünvanımızda da öz mövcudluğunu qoruyub saxlayır. Qeyd edim ki, məhsullarımızın tikilişləri çox üstün avantajlarla, möhtəşəm işçiliklə hazırlanmış bir məhsuldur. Məhsulumuz bej rəngi ilə ünvanımızda mövcudluğunu qoruyub saxladı. Pudra rəngində olan belə bir gözəl nabuk desenimizi sizə göstərmək istəyirəm. Məhsulun deseninə baxdıqda həqiqətən adama gəl-gəl deyəcək dərəcədə möhtəşəm bir performansdır. Şəkil görüntüsü olaraq da məhsulu görə bilirdik və bej rəngimizi də şəkil olaraq fonunu sizlər üçün burada göstərmək istəyərdim. Baxın, belə bir gözəlliyimiz də mövcuddur. Və məhsulumuzun 4-cü, nabuk modelimizin 4-cü modelini sizə təqdimatını vermək istəyərəm. Ən udovlu rəng deyərdim mən buna. Ən kreativ, ən qeyri-adi, ən belə deyim, zövqlü rəng deyərdim ki, insan aurasında möhtəşəm bir belə deyim, tona sahibdir, möhtəşəm bir gözəlliyə sahibdir ki, kariçnevi rəngi adını vermək olar, şokolad rəngi adını vermək olar. Yəni, bir çox rəng adını vermək mümkündür bu rəngə. Yəni, gördüyünüz kimi məhsulumuz çox idealdır. Tünd antrasit rəngi adını vermək olar bu məhsula. Yaxınlaşıb ünvanımızdan bu nabukların hər birisini əldə etmək imkanınız və şansınız möhtəşəmdir. Sizə mən pambıq bambu məhsulu üzərində danışacağım. Məhsulumuz model olaraq da, çeşid olaraq da, desen olaraq da mağazamızda bir tonda yer alıbdır. Arxa nahiyəsi lukus sətin, sıxılığı və ipliyi çox möhtəşəm olan, üst hissəsi sətin, lukus sətin və pambıq toxunuşlardan hazırlanmış möhtəşəm görüntüyə, möhtəşəm cazibəyə mən deyərdim malik olan bir məhsuldur ki, mağazamızda yer alıbdır. Məhsulun parıltısı insanı həqiqətən xoş dilləndirəcək haldadır ki, yəni məhsula baxdıqda adam danışmaq istəyir, məhsul üzərində bir kitab yazmaq istəyir adam sanki. Mağazamızdakı modellərin
ən gözəl seçilən versiyalarından da biri Deluxe sətinlərimizdir. Yəni lüks sətinlərimizdir ki, bunlar Misir sətini adı altında mağazamızda yer alır. Və qeyd edim ki, boş-boş reklamlarda, boş-boş təqdimatlarda insanlar bizim bu, belə deyim, qanunu ədəbi sözlərimizdən istifadə edirlər. Hansı ki, ucuzlu mal üzərində bu təqdimatı vermək istəyirlər. Bu təqdimatı hər mal üstündə vermək olar. Hər mal bu qədər zəngin olmaz. Baxın, bir ədədini biz bunun qolumuzun üstünə atdıqda hiss edə bilirik ki, məhsulun sərinliyindən, məhsulun yumşaqlığından, məhsulun keyfiyyətindən həqiqətən doymaq mümkün deyil mənim əzizlərim. Belə bir gözəlliyimizi də ünvanımızdan yaxınlaşaraq əldə edə bilərsiniz. Bir daha mən sizə belə bir zəngin görüntü göstərmək istəyərdim ki, mən deyərdim ki, mağazamızın Abil bəy ən çox sevilib satılan desenlərindən biridir ki, vallahi demək istəyirəm ki, görüntü kimi də gözəldir və ilk görən müştərinin göz gözəlliyini, göz zövqünü oxşayacaq dərəcədə möhtəşəm bir tona malikdir. Hər iki üzünü istifadə etmək mümkündür. Prostinyalarımızın üstün avantajı odur ki, mən qeyd edeyim buradan, ətək nahiyələri oval şəklindədir. Amma ölçü də ki, maşallah, ölçü də öz ideallığını qoruyub saxlaya biləcək möhtəşəm ölçüyə malikdir. Belə bir modelimizin də ki, xırda və zərif toxunuşu, üzərindəki bu xırda, bu mərmər toxunuşu deyərdim mən buna, belə adlandırmaq istəyərdim. Çox gözəl görüntüyə malikdir həqiqətən. Yəni biri-birindən gözəl pastel növləri ilə sizlərin qarşısındayıq. Mağazamızda pastel modellərimiz bununla bitmir. Maşallah o qədər çeşidlərimiz var ki, indi sual verəcəksiniz Zəka bəy, bu qədər danışdı amma qiymətlərə toxunmadı. Bəli, bəzi ticarətçilər arasında və ticarətçilər aramızda olan problemlərə görə ticarət ədəblərini pozmaq deyil mənim fikrim, məqsədim. Yalnız mənim izləyicilərim, sizlərin bəzilərinizin gözündə dəyərli olduğu, inşallah Allahın izindən dəyər verdik, sevildik. Təbii ki, biz də sizi doğma bilirik, sevirik. Allah hər birinizə can sağlığı versin. Mağazamıza yaxınlaşaraq almağınız vacib deyil, ən azından yaxınlaşıb maraqlana bilərsiniz. Qısaca olaraq Elemental'ı sizə mən Dantella haqqında məlumat verim. Dantella brendimiz dünya markasıdır. Bir dənə bunu deyə bilərəm ki, bazar üzərində 240-250 manata bu malı almağa ehtiyac yoxdur. Zəka Tekstillə yaxınlaşacaqsınız. Məhsulu 190 manatın aşağısında əldə edəcəyiniz qədər əlçatan bir məhsulun qiymətini sizlər üçün vurğuluram mənim əzizlərim. Bir daha kanala abunə olub videoları əhatənizlə paylaşmağı, bölüşməyi unutmursunuz. Ünvanlarımıza yaxınlaşarkən bazar üzərində arabaçılar və makrellərdən öz ehtiyatınızı gözləyən ideal ved brendi ilə sizlərin qarşısında mən Zəka. Təşəkkür edirəm.